رب العالمين يا رب العالمين يا بسم الله الرحمن الرحيم صلى الله على محمد وآله الطاهرين أعوذ بالله من الشيطان الرجيم وإن كادوا ليفتنونك عن الذي أوحينا إليك لتفتري علينا غيره وإذن لاتخذوك خليلا İsra surəsinin 73-cü ayəsində butpərəstlərin planlarından söhbət açır. Ki butpərəstlər istidilər beləncə bir fitnəni sənin nə barəsində yarasınlar. Yaxın idi bışı görsünlər. Və in kadu yəni həqiqətən yaxın idi ləfitnəcə. Sənə nisbət fitnə yarasınlar. Səndə bu dəhşətli xiyarlarsınlar, sənə nüfuz eləsinlər və bu dəhşətlik sənin içərində yaransın. N Nəyə nisbət? Ən-əllazi əwhayna ilayk. Qur'anə nisbət. O, içə sənə vəhyi eləmişuq, ona nisbət sənin içində, daxilində fitnə yaransınlar, dəhşətlik yaransınlar. Ta lataftr ya alayna. Ta sən bizə iftira eləyəsən, bizə bağlayəsən Qurandan qeyrisin. Yəni biz gö göndərdiyimizdən qeyrisin bizə deyəsən. Bizə ayrı şeylər nisbət verəsən. Guya Allahın dini bu dəy, putpərəstliyi də bir az qəbul eləyirə. Onlar istədilər nüfuz eləsinlər və putpərslığa tüstəgasınlar peyğəmbərdən. Əlbəttə bu o mərhələdə idi ki, daha peyğəmbər özünü tapmışdı. Onlar əvvəldə istədilər peyğəmbərliyi inkar eləsinlər. Sonra istədilər peyğəmbərin peyğəmbərliyin inkar eləsinlər. Əvvəl mərhələ əsl peyğəmbərlik. Həssən peyğəmbərlik yoxdur. İkinci mərhələ budur ki, sən peyğəmbərlərsən. Üçüncü mərhələ budur ki, yox. peyğəmbər bu sözləri deyir, bu tutpərəsliyə mail söz deyir, bu tutpərəsliyi qəbul elədiyi sözlər deyir. Mənəvi təhrif eləsindir nufuz ilə səhnərsəndə başan meyl yaradasan olaraq. Və şəənin uzuli çi bu ayə yazıblar, bir sıra şəənin uzulları vardı ki, peyğəmbərdə meyl yaratsınlar. Peyğəmbər budlara söyüş verməsin. Budlara pərəstiş edə məsəl baxsın. Budların bəhsini bir il qalmağını mühlet versin, fürsət versin. Bunlarla bino təsdiq alınsın. Buların öz ayinlərinə onda və izən də təxəzu cəhəl xəlilən belancu seydin onlar səndən ə e, dost olardılar səni dost tutardılar peyğəmbər r buların sözləri buydu ki biz iman gətir ruh buların sözləri buydu ki biz sənin peyğəmbərlığınu qəbul edərük dinini qəbul edərük sən belənci bir bizim təkliflərimizi qəbul eləyəsən bir az yumuşaq olasan bizlə Çox da sərd davranmıyasan bizimlə. Onda səni dostudur. Əlbəttə bəzi mufəssirlər bu xəlilən dostluq mənasından ayrı bir məna aliblər. Çün xolla iki mənası var. Bir dostluqdur, bir də asil. Onda səni özlərinin asil elərdilər. Zahir şəhn nuzullar bu da ki dost mənasındadır. Yəni onda iman gətirdilər sənə. Stedler sən də bir az yumuşaqlıq yarana, onların botlarına çox da tənqid eləməyəsən. Onların botlarını e, yumuşaqla davranasan, e, qeyri-rəsmi də olsa təstigləyəsən, onda sənə iman gətirərdilər. Allah muthal burda nüktəsi budur ki, buru çi, son bi səni özümüz tərəfimizdən möhkəm eləmişük. İnsancə İlahə birüşdürsə möhkəm olu. İnsan əgər bir risalətə var, öhdədarlığı var, ona uyğun özünü görək qəlbini möhkəmləşdirə. Bəzi insanlar var, iki nəfər idarə eləyirlər. O iki nəfərə uyğun qəlbi möhkəm olmalı, dözüm olmalı. Bir sıra insanlar var, ailə idarə eləyirlər, məktəb idarə eləyirlər, məhəllə idarə eləyirlər. Cəhər hərçəs ona uyğun özünü möhkəmlədə, özünü hazırlıya. Bu üzrüdəy ki, mən məktəbdə müdirəm, aseblyəm, çün 100 nəfər gündə müraciət edir. 100 nəfər müraciət edəcəyə insanın ruhu hazır ola. Çün bu müdirliyin, məktəb müdirliyinin mənası budur. Ya insan gərək müdirliyi qəbul etməyə, o sahəyə girmiyə, əgər girdə o sahəyə uyğun da ruhu möhkəmləşə bütün anbiya peyğəmbərlər məsumçuluq məqamına çatıblar. Bu xatirə ki, bunlarda belənçi bir nufuzlar təsir olmasın, belənçi bir meylilər, insani meylidi. Mümkündür adi insan olsaydı, belənçi fitirləşəydi ki, iman gətirəcəklər də. Bunlar imanlarının şərtidir. Qoy yumuşaq olum ta iman gətsinlər. Qoy bu batil yoldan haqq məqsədə kömək eləyim. Və lakin Allahutaala istəyir bursun ki Haqqa batil yolundan getmə. Haqqqa haqq yolundan get. Heç vaq bu içi bular dinəcəslər belə olma ki, onların butdarına bax, bu qəsdinən ki onlar dinə gəlsinlər. Yaхуд öz ətrafından döyrəbərindən çasıpları uzaqlaşdır ta bular gəlsinlər dinlə. Tun təkliflərindən biri də bu idi. Sənin ətrafındakılar bizim qullarımızdır səhnün ətrafındakılar Məkkənin ən aşağı səviyyədə iqtisadə yaşayanlardır. Onları uzaqlaşdır ətrafından biz sənə şahid eyman gətirdik. Bunları peyğəmbər mümkündü insan olaraq, yəni məsumluğunu nəzərdalma, insan olaraq mümkündü belə fiçirdə şeydi ki, iman gətirsinlər də bu düz məqsəddir, gözəl məqsəddir. Bu bir atsana yumuşaq olsam iman gətirərlər mümkündür Allahutaala bura tun sənə ismet vermişuq tun sənin qəlbivi möhkəmləşdirmişuq heç buna yaxın da dəyəsən bu işə gedəsən nəncə bu işə getməsən heç yaxın da dəyəsən bu işə gedəsən çün bəzən insan bir şey görər bu bir mərhələ bəzən bir işə meyli olar bu ikinci mərhələ sən əsən yaxındayı bu meyli də tapasan yəni üçüncü mərhələ Bu asan yaxın dəyməyirli tapasa. Nə incə yaxın dəyi bu işi görəsən. Niyə yaxındayı? Çün səni biz məsum eləməyük. Sən ismat məqamındasan. Sən bizim tərəfimizdən möhkəmləşmisən. İnsan cərə özünü möhkəmləşdirə ta hadisələrdə özünü itirməyə. Burule və lula en sabatnaç əcər biz səni möhkəmləşdirməsəydik qəlbin möhkəm olmasaydı ismet məqamuna çatmasaydı adi insan olaraq sənə baxılsa idi onda laqət kette tə tərkən uleyhim şeyan galilan mümkündür az bir şey yaxın idi meyl eləyəsən özü də az bir şey əgər səndə təsbit olmasaydı əgər ismet məqamı olmasaydı beləncə bir zat mümkündü səndə yaranı idi bu da laqat kət yani yaxın idi meyl yaran idi özdə bir az şey bu göstərir ki hətta peyğəmbərlik məqamı naqədə əzəmətli insanı naqədə möhkəmləşdirər ismət məqamı və bu ismət məqamı ilə əslən meylə də yaxınlaşmaz Quran nəzərdə alıb peyğəmbərimizə içi nəzərindən bir masum olmamaq nəzəriylə ki fərz edə, fərz sən peyğəmbərlik məqamında məsum olmasaydı nə olardı? Bizimlə əlaqə möhkəm olmasaydı, biz sənin qəlbivi möhkəmləşdirməsaydı nə olardı? Bunun mənası budur ki, iman və möhcəm ismat insan hansı halasalar. Yəni insan özünü möhkəmləşdirməlidir imanını əcahlığını çox atmalıdır. Əgər imanı nə acahlığını çox atmasa, onda mümkündür hadisələrdə bohranlar da azad. Purur ezən, əgər bu işdirsəydin, biz mümkündür bəzi günahları bəzi adamların əliylə hələ dünyada cəzalandırmıraq. Saxlıyaq axirətə. Amə sən çün cemaatənə səndə məqbulsan, sən mümkün sən çün unvanın var ki, Rəsulullahsan, Nəbiullahsan, fərz olaraq bu işi görsəydin ç olmaz, çün ləvla yəni bu işi sən görməsən. Fərz olaraq bu işi görsəydin biz dinimiz cəhətində zərafətimiz yoxdu. Kim dinimizə nisbət özdə sənin tərəfindən bilənc bir xətşə olaydı, xəlləl olaydı, noksan yaranaydı onda sənə necə qəd dünyanın əzabını dadızdırarduq, necə qəd axirətin əzabını dadızdırarduq. Çünki insan nə qədə unvanı var cəmiyyətdə, onun günahı cəmiyyətdə dalğa yaradar. İnsan vaxtı bir adi bir şəxs idi. Adi bir şəxsin adi günahı da özünə həsr olar özünə aid olar. Bəli bir insan inci adi bir şəxsdə jemaatın içində tanınmış bir adamdır. DİNə mənsub olan adamdır. Din xadimidir. Dinə xidmət edən və bisra e, cəhddər var tanınır. Onun nuksanı təkcə özündə həsr olmaz. Onun nuksanı dalğa yaradar. Vəsəndəcün jemaatın içində məqbul bir şəxsiyyətsən. Ətrafındakılar səni qəbul edirlər. Əgər sən yumuşaalsəydin, onların təsdiq yolunu keçsəydin, getməsən üçün ismet məqamın vardı. Fərz olaraq bu işi görsəydin, sənə onda la azakna ç dadızdırardıq sənə. Zefel hayat və zefel memat. Həm bu Dünya yaşayışının neçə qət əzabını və həm ölümdə neçə qət əzabı sənə dadızdırardıq. ثم لا تجد لك على إنا نصيرا سرا سن köməkçi tapamazdın çünki səni bizim əlimizdən qutarsınlar və müdafiələsinlər səndən. Yəni biz mümkündür bir adi şəxsin günahından keçək, bəli o adam ki tanılmışdı, onun günahından keçmərik. Bu neçə məsələ var. Bir budur ki bir hədis var. Yox farul-il-cahile səbəunə zənbən kabl an yəxfərə l-alime zənbun vahid o adamçı cəmiyyətdə məsuliyyəti var tanılmışdı hərəchatına gərək diqqət elə davranışına gərək diqqət elə çün onun davranışı cəmiyyətdə dalğa yaradır burur bir adi adamın 70 günahı bağışlanar bunla əvvəlki bir alimin bir günahı bağışlanar çün onun 70 günahı özünə şəxsi bir ə məsələdir. Şəxsi bir ziyan vurur, özünə ziyan vurur. Bəli bu aləmin günahı şəxsi bir məsələ deyil, cəmiyyətə ziyan vurur, cəmiyyətdə dalğa yaranır. Digər üçtəc bu ayələrdən biz istifadə edirik. O da budur ki, Allah insanı öz başına buraxmasın. Hətta öz başına buraxsa, mümkündür insan çoxlu çaşmalara düşə. Peyğəmbər əcrindən bir dua var ki, bura da Allahumma la tekilni ila nafsi tarfata aynin. Bar laha. Məni bir anda olsa öz başıma buraxma. Bu ayələr də göstərir ki, əgər sənə ismet məqamını verməsəydik, əgər sənin qəlbiümü möhkəmləşdirməsəydik mümkündür belənçi meylə düşəydin, yaxın idi bilənçi meylə düşəydin ki, ki fikirlə şeydün, iman gətirəcəklər də. Qoy biraz yumuşaq gəlim, iman gətirsinlər. Ona görə biz həmişə Allah'a istəməliyik. Allah bizi heç an öz başımıza buraxma. Öz başımıza buraxsaq mümkündür bilənçi bir təfəkkürat uşağı, bilənçi bir meylə uşağı. Пас bu da 3-cü mərhələ. 3-cü mərhələ bütün pərəstlərin müşriklərin e, qar İslam'a qarşı mübarizələri buydu ki nufuz elasınlar. İslamın xalislığını əlindən alsınlar. Peyğəmbərin sözlərində təsdi qalsınlar, davranışında, hərəkətində təsdi qalsınlar. Və bu indiki əsrdə də bu vardır. Peyğəmbər dəlilə yox. Bir sıra insanlar dini məfhumları din terminlərini çox ölü məna elə mənan səbri yəni dayan səbri yəni müqavimət elə nə dayan səbri yəni problemlərdə çətinliklərdə muharibədə Allah yolunda çalışmalarda müqavimət göstər. Sımma. Nənc səbri yəni dimmə. Sus. Sabrın mənası susmaq deyil. Mümkündür bəzən insanın vəzifəsi susmaq ola. Sabrın əsl mənası müqavimətdir, dayanmaqdır. İntizar mənası budur ki, yəni insan intizarçı, yəni dinmə, günahlar çoxalsınlar, reaksiya göstərməcə cəmi cəmiyyətə və onda müntəzirsən, gözləyirsən. İmam gələ, hər işi həll edə. İntizar, yəni hazırlıq yarat. Vaxtı qonağa müntəzirsən, qonağı gözləyirsən, yəni hazırlıq yaradırsan ha bu qonaq evə gəlsin, evini təmizləsən, çayını qoysan və s. İntizarın məfhumu, icləmağın məfhumu, yəni sən hazırlıq yaratdın. Qəzov və qədər mənasıdır ki, sən alun bağlıdır. Bəs hər nə olacaq yazılıb, sənə qismətdə o olacaqdır. Bəs aktiv olma, bəs fəal olma. Annova nə yazılıb odur bu mənada qəza və qədər yəni ilahi qanunlar hakimdir yer üzündə. Sən ilahi qanunlardan çıxa bilməsən. O qanunlar ki alam ələm, aləmin həyatı üçün Allahutaal qeyd elibdi. Bu aləmi o qanunlarla idarə eləyir. O qanunlardan çıxa bilməsən ölüm qanunu var. Eləyən məsələn, ölməyəsən. Kökmə qanunu var axirətə. Eləyən bil məsələn, kökməyəsən. Bu qanunların çərçivəsində yaşamalısan. Bu qanunlardan xarici çıxanmasan, çölə çıxanmasan. İlahi qanunlar yərizündə hakimdir. İlahi qanunlar iki cürdür. Bir şəriət qanunlarıdır. Onlara məsiyyət eləyə bilərsən. Onlardan sözündən çıxa bilərsən. Onlar şəriət qanunlarıdır. Amma bir sıra qanunlar var varlıq qanunlarıdır. Varlıqda ilahi sünnələrdən çıxılmazsan xaric. Elənməsen deyəsən ki, mən ölüm sünnəsini qəbul edə biləmirəm. Getməyəcəm. Yaхуд ölüm sünnəsini qəbul edirəm, axirətə getməyəcəm. Tazadan qeydəcəm bu dünyaya öləndən sonra. Bu qanunların aksi çıxılmazsan, bunlar ilahi qəza və qədərlərdir. İnsanın e, sünnələri içə Allah mütal qoyubdur. Ondan yaşaya bilər. Baş qaza və qədər, yəni ilahi qanunlara sən eləyə bilməsan, aksi gedəsən. O səbəb-nəticə qanunları yer üzündə hakimdir. Bu fərqlidir o qaza və qədər çiz mənalı ruh və insanın əlini bağlayır. Baş üçüncü mərhələ ki peyğəmbər zamanında dini mənəvi təhrifləmə aqidi bu davam da bur bu təkrar olur. Ona görə alimlər, ona görə müsəlmanlar diqqətli olmalıdı dinlərini xalis olaraq, dinlərini olduğu kimi aydınlaştsınlar, başa düşsünlər. 4-cü mərhələ bu idi ki, aradan aparsınlar, fiziki aradan aparma. 3-cü mərhələ mənəvi aradan aparmadı. 4-cü mərtəbə bu idi ki, öldürsünlər peyğəmbəri aradan aparsınlar. Necə ki, qərarlaşdılar. Və bu öldürmədə də müvəffəq olmaqlar. Bundan əvvəl istədilər xaric eləsinlər, ötürsünlər Məkkədən keçsin, Məkkədən çıxatsınlar eşiyə. Laçın o plandan çevrildilər öldürməyə. Allahu Taala buna reaksiyası budur. O da budur ki, əgər bunlar bu məqsədə həyata keçirsəydilər Yen yəni, peyğəmbərə Məkkədən çıxartsaydılar eşiyə. İxrac eləyidilər, Məkkədən sürgün eləyidilər. Onda onlar dünyada yaşamazdılar. Onlar əzaba duçar olardılar. Bilirsiniz ki, peyğəmbər əcrim Məccədən hicrət elədi Mədinəyə Allahın göstərişi ilə. Onlar ixrac eləmədilər, onlar sürgün eləmədilər. Onlar istəyidilər Məkkədə öldürsünlər, planları öldürmək idi. Nə planları? çöçtmaq idi. Allahın əmri ilə hicrət baş tutdu. Amma bu ayə buru çi? və in kadu layastafzu nə çəmin el arz. Onlar yaxın idilər səni yerbərə eləsinlər, hərəkət elətdirsinlər, səni yerdən Məkkədən çıxasınlar. Əgər bunlar bu işə görsəydilər le yuhridu ca minha Məkkədən səni çıxasınlar və izən la yalbasuna xilafə cə illə qəlilən belənçi şörsəydilər səndən sonra qalmazdılar məcər az. Daha çox yaşamazdılar. Bu sənə aid fəqətdəyi Allahın ilahi sünnəsidir. İlahi sünnə bu ayədə belənçidir. Kim rəsulə peyğəmbərə o evindən qaldığı yerdən ixrac eləsə, onlar vəlayətə çar olarlar. Buru çi? Bu bir sünnədir. O kəslərin çi? biz göndərmişux səndən əvvəl peyğəmbər olaraq vəla tərcəd və sünnət na təhvila bizim sünnəmiz dəyişilməz ilahi sünnələrdən biri budur hər kəs Allahın elçisini Allahın elçisini ixtrac eləyə o yerdəki yaşırı ordan çıxarda onlar bələyət oçarı oldular assalamu aleykum və rahmetullah və bərəkət ya rabbel alamin ya رب العالمين يا